başka bir kişiyle bir yatağda görseler bunlar heç edememeldiler. Ateistler növbəti cılız şübhəyə əl ataraq bilməyənləri aldatmaq istəyirlər. Özləri inanmadıqları halda dini məlumatı az olan insanları aldadıraq deyirlər ki, mən ateistəm, Allah bilirdi, bəs mən niyə cəhənnəmə düşəcəm? Allah subhanahu wa ta'ala heç kimi, heç bir məxluqu yaratdığı zaman o məxluqun müsəlman veya kafir olacağı haqqından xəbər verməyir. Və heç kim də bilmir nə eləyəcək. Aydındır. Eləyir və bilir ki, Allah Teala bunu buna təqdir eləmişdi. Ona görə Allah Teala'nın bilməyi insan haqqında olan bütün əvvəl və axır olan şeyləri bilməyi insanı məcbur eləmək deyil. Allah Teala insanı öz eliminə görə yox, insan əməllə görə hesaba çəkəcək. Çünki Allah Subhanahu wa Teala 60 yaşında yaşamış bir kişinin 80 yaş yaşasaydı nə edəcəyini bilirdi. Lakin onu əməllərinə qədər, 60 yaşa qədər hesab edəcək. Deməyəcək, yox, 20 il də yaşasaydın, sən belə eləyəcəkdin, mən bilirdim. Get cəhənnəmə. Bu zülümdür. Ona görə bu eytiqad, hansı ki onlar bu eytiqadı götürüblər, bu eytiqad şəhvətin, qarının və övrət yerinin müstəqilləşməsi üçün qurulan bir eytiqaddır. İnsan istəyir, tam azad ola. Yəni, belə adamlar, bu cür adamlar, əgər gəlib, öz analarını və ya bacılarını və ya yaxınlarını Allah təala bizi qorusun o şeylərdən. Başqa bir kişi ilə bir yataqda görsələr, bunlar heç edəməməlidirlər. Çünki hamı məcburdur. O kişi məcburdur gəlib orada yatmağa, o qadın da məcburdur onunla yatmağa, sən nə məcburdun görməyə? Heç də deyə bilmərsən. Qəzəblənmək deyilən Allahın verdiyi insana qəzəb neymətinin puç olması çıxır ortalığa. Bu qəzəb heç nəyə lazım deyil ki. Aydındır bu. O zaman qeyrət, namus, his, bunlar boş şeylər çıxır ortalığa. Onların etiqadı amma elə deyildi. O qadın da, o kişi də eləməyə bilərdilər onu. İxtiyar sahibidirlər. Lakin nəfislərinə uydular, şəhvətlərinə uydular, bunu etdilər. Günlə kölgədə ixtiyarını istifadə edir. Desək ki, get deyən gündə deyə dəliyəm mən. Mənə başım çatmır. Dərgə dözün deyanda, get gün təpəbə döysün. Necə deyirlər? Gedir qaçır kölgəyə. Niyə ixtiyarından istifadə edirsən bu məqamlarda? Niyə ixtiyarından istifadə edəmirsən cənnət və cəhənnəmdə? Və niyə deyirsə Allah təala mənə bunu belə istəmişdi? Mən o dəhlinə olacaqdım. Niyə gündə deyanan yoxdur ağıllı? Onda Allah təala bütün kölgədə deyanlara kölgə yazıb. Yəni gün üçün yazmayıb bir dənə də. Bu nə məntiqdir? İkinci də sən hardan bilirsən ki, səni hara yazıb?